Hörmətli seçicilər, bugün 20 yanvar şəhidlərin anım günüdür. Bugün münasibətilə bütün xalqımıza başsağlığı verirəm. 20 yanvar Azərbaycanın dövlət müstəqilliyinin əldə olunmasının həlledici vəsilə günüdür. Bugün haqqa qovuşmuş həm vətənlərimiz, Azərbaycanın dövlət müstəqilliyinin əldə olunması üçün özlərini qurban veriblər və Azərbaycan xalqı şəhidlərimizi heç vaxt unutmamalıdır. O cümlədən də 20 yanvar şəhidlərini. Bu il həmin hadisənin 30 illiyi idi. 30 il bundan qabaq işğalçı imperiya qüvvələri Bakıda Azərbaycanı işğal etmək məqsədi ilə vətəndaşlarını qətliyyəm etdilər və o gündən bugünə qədir bilən millətimiz şəhidləri hər il anır, hər gün anır, hər saat yadındadır və Azərbaycan xalqı 4-cü yanvar şəhidləri Azərbaycan dövlətçiliyinin təməl daşı kimi hamının yaddaşında olacaq. Bugünləri mənim sizə müraciət eləməyimin digər səbəbi də var. Bildiyiniz kimi, mən Əliyev Əli Nadiroğlu, Vətəndaş və İnkişaf Partiyasının sədri, 17 sayılı Yasamal 3-cü seçki dairəsindən namizədliyimi irəli sürmüşəm və növbədən kənar parlament seçkilərində parlament üzvlüyünə namizədlərdən biriyəm. Hələlik təşviqat materialını paylaşmamışdım, təşviqat mərhələsini başlamamışdım. Mən düşünürdüm ki, ayın 22-sində bütün hazırlıqlarımızı yekunlaşdıqdan sonra biz sizinlə təmasa girik. Ancaq baş vermiş bir hadisə məni bugün sizə müraciət eləməyə sövq etdi. Bu, dairə ərazisində hakim partiyanın irəli sürdüyü namizədin qanunlara və seçki məcəlləsinə məhəl qoymayaraq yaydığı təşviqat materiallarının qanun pozuntusu ilə müşahidə olunması səbəbindəndir. Dünən tərəfdarlarımızdan biri, ərazidə yaşayan insanlardan biri həmin şəxsin təşviqat bukletlərini bizə gətirdi və bu təşviqat bukletində qanunun seçki məcəlləsinin 87.3 maddəsinin pozulması ilə bağlı aydın işarə var. Bu paylanmış və üzərində qanun tələbi ilə nəzərdə tutulan məlumatların olmaması ciddi qanun pozuntusudur və ona görə də mən bugünləri sizə və Yeni Azərbaycan Partiyasının rəhbərinə müraciət eləməyə qərarına gəlmişəm. Mən məcəllədə olan maddəni nəzərinizə çatdıram ki, 87.3 maddəsi seçki qabağı çap və audiovizual təşviqat materiallarında bu materialları hazırlayan və hazırlanmasını sifariş edən təşkilatların adı, materialın tirajı və buraxılış tarixi barədə məlumat olmalıdır. Müddəası pozulub. Eyni zamanda bu namizədlər təşviqat materiallarını hazırladıqdan sonra seçkini idarə edən dairə seçki komissiyalarının rəhbərinə həmin materialların bir nüsxəsini də təqdim etməlidirlər ki, bu da 87.4 maddəsində öz əksini tapıb bu tələb. Belə ki, həmin maddə nəzərdə tutur ki, çap olunan seçki qabağı təşviqat materialları haqqında tam məlumatları və onların surətlərini qeydə alınmış namizəd, siyasi partiya, siyasi partiyalar bloku seçki komissiyasına təqdim etməlidirlər. Göstərilən materiallarla birlikdə müvafiq seçki komissiyasına bu materialları sifariş edən və hazırlayan təşkilatın ünvanları barədə məlumat da təqdim edilməlidir. Həmin məcəllənin 87.5 maddəsi deyir ki, seçki qabağı təşviqat materiallarını bu məcəllənin 87.3 və 87.4-cü maddələrinin tələblərini pozmaqla yayılması qadağandır. Bu seçki məcəlləsidir. Mən göstərdiyim, bax bu bukletdə həmin namizədin heç bir məlumatı mövcud deyil. Mən bunu göstərə də bilərəm. Qanun tələbləri burada nəzərə alınmayıb, heç bir məlumat sifarişçi tərəfindən haqqında sifarişin sayı barədə və sifariş verən haqqında heç bir məlumat mövcud deyil. Bu nə deməkdir? Bu o deməkdir ki, Azərbaycanda mən məsələnin hüquqi tərəfləri barədə dairə seçki komissiyasına artıq müraciət etmişəm. İstisna deyil ki,
biz məhkəmə orqanlarına da müraciət eləyik. Amma bu məsələnin mənim fikrimcə bu halda kifayət qədər formal tələbidir. Çünki biz bilirik ki, dairə seçki komissiyaları, mərkəz seçki komissiyası, Yeni Azərbaycan partiyasının haradan ki bu namizəd irəli sürülüb təsir altındadır. Çoxluq həmin partiyanın üzvlərindən ibarətdir. Məhkəmələr də bu hakim partiyanın nəzarət altında fəaliyyət göstərir. Mənim seçkilərdə məhkəmə praktika mövcuddur və təəssüf olsun ki, heç zaman Azərbaycan məhkəmələrində mən hüquqlarımı təsbit edə bilməmişəm. Hətta bu məsələnin Azərbaycanın durduğu siyasi vəziyyətdə məsələnin yenə də formal tərəfidir. Çünki qeyd etdiyim kimi ölkədəki keçirilən seçkilər növbədən kənar parlament seçkilərdir. Ona görə növbədən kənar parlament seçkilərdir ki, Azərbaycanda hakim partiya parlamentin üzvlərini qeyri-adekvat adlandıraraq parlamentin buraxılmasına qərar verdi və sanki bir adekvat parlamentin formalaşdırılması üçün təşəbbüs qaldırdı. Düzdür, biz Yeni Azərbaycan Partiyasının qeyri-adekvat adlandırılan namizədlərinin bir qismini yenidən Yeni Azərbaycan Partiyasının siyasında görmək şərəfinə layiq olduq və Yeni Azərbaycan Partiyası yenidən o qeyri-adekvatların bir hissəsini öz siyahısına daxil etdi və bu siyahının bir hissəsi də özlərinin dediyi kimi bizim qəbul etmədiyimiz və cəmiyyətə qəbul etdirmək istədikləri formada yeni islahat mərhələsinin yeni islahat tərkibi kimi, komandası kimi bu siyahlara daxil etdilər. Görürsünüz ki, bu adı çəkilən həmin namizəd 17 sayılı 3-cü yasamal dairəsindən Yeni Azərbaycan Partiyasının rəsmi namizədi. Ya bu məcəlləyə hörmət etmir, məcəlləni saymır, ya da ki bu məcəllədən məlumatı yoxdur. Yeni Azərbaycan Partiyasının leksikonu ilə ifadə edəriksə, bu adam da qeyri-adekvatların yeni nəsil nümayəndəsidir. Çünki millət vəkili olmaq istəyən şəxs parlament seçkilərindən iştirak qərarı vermiş və bu şəxsi parlamentə İrəli sürən siyasi qüvvə, hakimiyyət. Heç olmasa bu adamların hazırlığı ilə, qanun bilikləri ilə və təcrübə vərdişləri, seçki təcrübəsi vərdişləri ilə bir görəvləndirərdi, hazırlayardı, bu seçkilərə yollayardı ki, biz Yeni Azərbaycan Partiyasının, hakim partiyanın seçkilərə hazır olduğu qənaətinə gələrdik. Bu adamın seçkilərə xeyir duasını yeri səviyyədə Yeni Azərbaycan Partiyasının rayon təşkilatının sədri Tağ Əhmədov verdi və onlar təşviqat kampaniyasını Yeni Azərbaycan Partiyasının rayon təşkilatının qərargahında başladılar. Hamısında boyunda mavi şərf və bu kampaniyaya start verildi. Həmin Tağ Əhmədovdur ki, yadınızdadır ki, özü müsahibəsində açıq etiraf edib dəfələrlə ki, Azərbaycanın dövlət qurumlarından birinə bir dəfəyə 3 milyon manat rüşvət verib. Ya 3 milyon manat ya dollar fərq etmir. Və bunu çox açıq şəkildə etiraf etdi və bu həmin adamdır ki, gətirilib indi Yeni Azərbaycan Partiyasının rəhbərliyində əyləşdirilib rayon təşkilatında və həmin o rüşvət verən adam, hansı ki qanunla da məsuliyyətə cəlb olunmalıdır, qanun məsuliyyəti var, yeni nəsil nümayəndənin kampaniyasına start verib. Bax, baxın, bu bukletin üzərində heç bir qanunun tələbi icra edilməyib, nəzərdə tutulmayıb. Çünki Yeni Azərbaycan Partiyasının köhnə və yeni nəsil nümayəndələri Azərbaycan qanunlarına hörmət etmirlər. Saymırlar və öyrənməyi də həvəs göstərtmirlər. Ona görə də mən bu günləri Yeni Azərbaycan Partiyasının siyasi rəhbərliyinə müraciət eləyərək bildirirəm ki, bu cür namizədlərin parlamentdə təmsil olunmasına razılıq verməsinlər. Çünki bu əgər öz sənədlərində göstərdiyi kimi bu şəxs ancaq kontaktomun rəhbəri kimi təsbit edilmiş olsaydı, mən deyərdim ki, onun haqqında yazılan fırıldaqçılıq məlumatları, müştərilərin aldadılması, köhnə məhsulların verilməsi, bu haqda kifayət qədər Google-da məlumatlar var, onlar inşallah bu günlərdə işıq üzü görəcək. Mən deyərdim ki, bu bir dələduz iş adamıdır və bu iş adamına haqqında mən belə bir ciddi məsələyə münasibət bildirməzdim. Desəydilər ki, bu adam bu Azərseldə bu pul oğramaqla, nə bilim, mesaj oğramaqla, digər məsələlərlə məşğuldur, kontr oğramaqla məşğuldur. Yenə də deyərdim ki, iş adamı da əybi yoxdur. Bu oğurluq Azərbaycan biznesi üçün xarakterikdir və bu da yüzlərlə oğrunun biridir. Amma bu adam Azərbaycan xalqına Yeni Azərbaycan Partiyasının ideoloji məbədi sayılan Heydər Əliyev fondunun direktorunun müşaviri kimi yazılıb sənədlərdə və hesab edirəm ki, bu Yeni Azərbaycan Partiyasının ən biabırçı məsələlərdən biridir. Mən bu müraciətdən istifadə edib həmin fondun prezidenti
ölkənin ikinci şəxsi Mehriban xanım Əliyevaya müraciət edirəm. Cəmiyyətdə bu şəxsin 17 sayılı 3-cü yasama seçki dairəsində namizədliyi irəli sürülmüş şəxsin və bu qanunlara hörmətsizlik eləyən bu şəxsin və yaxud da bilməyən bu şəxsin hər iki halda bu adamın parlamentdə yeri ola bilməz. Sizin kadrınız kimi Azərbaycan cəmiyyətinə təqdim edilir. Ən azı bu adam fondun direktorunun müşaviri olmaqla iki qat məsuliyyət sahibidir və belə çıxır ki, fondun direktorunun müşaviri Azərbaycan qanunvericiliyinə ya hörmət eləmir, ya ondan məlumatı yoxdur. Belə adamın parlamentə otuzdurulması, bu şəxsin hakim partiya tərəfindən müdafiə olunması yeni qeyri-adekvat parlamentin Azərbaycanda formalaşmasına gətirib çıxan vəsilələrdən biri ola bilər. Hörmətli Mehriban xanım, mən şəxsən sizə müraciət edirəm dövlət rəhbərindən biri kimi, fondun prezidenti kimi. Bu şəxs nə fonda öz reputasiyası ilə, nə də ki parlamentə layiqli şəxs deyil. Dediyim səbəbdən, ən azı dediyim səbəbdən ki, bu adam elementar parlament üzv olmaq məsələsinə iddia qaldırır. Ancaq seçki məcəlləsindən xəbəri yoxdur. Bunu müdafiə edən böyük bir hakim partiyanın qürrələnən 700 min üzvü ilə Azərbaycan xalqının qulaqlarını döyənə eləmiş bir partiyanın irəli sürdüyü namizədin Azərbaycandakı qanunvericiliyindən ya xəbəri yoxdur, ya açıq şəkildə sayğısızlıq nümayiş elətdirir. Ona görə də mən hesab edirəm ki, bu sizin şəxsən reputasiyonuza böyük zərbədir bu adamın bu cür davranışı və hesab edirəm ki, bu adamın namizədliyinin aradan qaldırılması, geri götürülməsi üçün sizin tərəfinizdən siyasi addımlar atılmalıdır. Bizim tərəfimizdən hüquqi addımlar atılacaq və çalışacaq ki, belə şəxslərin parlamentə yolu qapansın. Çünki belə şəxslər nə Yeni Azərbaycan Partiyasına, nə Heydər Əliyev Fonduna, nə də şəxsən sizə ölkənin ikinci şəxsi olaraq başucalığı gətirmir. Mənim müraciətim bu qədər və hesab edirəm ki, qarşıda gələn təşviqat günlərində biz daha yeni faktların, daha yeni qanun pozuntularının şahidi olacaq və mən həmin şəxsi bu qaldırdığım məsələ ilə bağlı debatda istənilən vaxt qarşılamağa, ağırlamağa hazıram və bir şey də xahiş edirəm ki, bunu heç kəs şəxsi məsələ kimi qaldırmasın. Bu adam bizim mübarizə apardığımız hakim partiyanın rəsmi nümayəndəsidir dairə üzrə və bizim də vəzifəmiz bu adamın parlamentə düşməməsi üçün əlimizdən gələn edək və yaxud da sağlam mübarizədə, sağlam rəqabətdə bu adama güc gəlir. Bu qanunu bilməyən adamın parlamentdə yeri ola bilməz. Ən azı, ən bəsiti bundan ibarətdir. Ona görə də bütün bu iddiaçılara, ölkədə olan namizədlərin hamısına uğur diləməklə yanaşı, bu seçkilərdə 17 saylı yasamal 3-cü seçki dairəsində seçkinə seçicilər tərəfindən səs veriləcək namizəd özümüzə hesab edirik və hesab edirik ki, bu cür qanunlardan məlumatsız adamların parlamentdən yolunun kəsilməsi işində Azərbaycanın siyasi rəhbəri, seçkiyə məsuliyyət daşıyan seçki komissiyaları və Azərbaycan vətəndaşları fəal olmalıdırlar. Bütün seçkilərimizi fəal olmağa çağırıram və 17 saylı seçki dairəsində inşallah biz qalib gələcəyik. Bugün münasibəti ilə ümid edirəm ki, biz yəqin ki, fevralın 10-da sizinlə bir daha təmas saxlayacağıq. Təşəkkür edirəm.